Mən Labat rayon, Göykəpə şəhər Vüqar Mirsalov adına 1 nömrəli tam orta məktəbin 8B sinif şagirdiyəm. Kitab oxumağı və oxuduqdan sonra müzakirə etməyi çox sevirəm. Ən sevimli əsərlərimin başında isə Daniel Defo nun 1719-cu ildə yazdığı Robinzon Kruzo əsəridir. Əsərdə kimi qəzasından sonra düzlə saqqalan Robinzon Kruzo ayağı torpağa bəyan kimi çox sevinir. Ancaq adada yalnız olduğunu anlayan Robinzon bu sevinci çox çəkmir. O hər vəsitə ilə adadan qalas olmaq istəyir, amma alınmır. Düz 28 il adada təkbaşına qalır. Hətta dəli olmamaq və nit qabiliyyətini itirməmək üçün tutquşularla söhbət edir. Nəhayət, Robinzon möhkəm iradəsi və dözümlülüyü sayəsində qarşısına çıxan çətinlikləri nöktəsindən gələ bilir. Acəlbə mən baş qəhrəmanın, yəni Robinzonun yerində olsaydım, böyük ehtimalla həyatda qalmaq üçün əlimdən gələni ən yaxşısını edərdim. Əsəri oxuyarkən öz özümə e, mən Robinzon Kimsəyə dözümlü ola bilərdimmi? Buna səbrim çatardı mı? Tipli suallar verdim. Əsərin müəllifinə isə sualım olardı ki, siz dözümlə və səbrlə qala bilərdinizmi? Və ya hətta sizi Robinzon Kruzu romanını yazmağa nə vadar etdi? Tipli suallar verərdim. E, bu əsəri oxumağı həm yaşlılarıma ona görə məsləhət görürəm ki, onlar da bilsinlər. İnanmasaq bazarmarıq. İnsan inanmalı və inandığına nail olmaq üçün çalışmalıdır. Əgər qəhrəmanımız Robinzon da əvvəlcədən çalışmasaydı, ə, ölümü qəbul landsaydı, hər şey daha da fərqli olardı. Gəlin biz də inanaq və bacaraq